İlqar Məmmədovun azadlığa çıxması ilə bağlı bizim heç bir zaman ümidimiz olmayıbdır. Yəni, ümid elə bir şeydir ki, sən yalnız ona bel bağlamış olursan və bütün işləri kənara qoyub əsas düşünürsən ki, hə, ümid bəsləyirəm, İlqar Məmmədov azadlığa çıxacaq və yaxud hansısa başqa bir problemlər həll olunacaq. Mart ayında Azərbaycanda növbəti əf sərəncamının imzalanacağı gözlənilir. İşçi qrupunun üzvü, hüquq müdafiəçisi Novella Cəfəroğlu dünən Kanal 13-ə verdiyi açıqlamasında informasiyanı təsdiq edərək bildirmişdi ki, artıq 27 nəfərlik siyahı tərtib olunaraq prezidentə göndərilib. Siyahıda Real Hərəkatının sədri İlqar Məmmədovun da adı var. Realın idarə heyətinin üzvü Azər Qasımlı özünün və təşkilatlarının əf gözləntiləri və son zamanlar ölkədə baş verən hadisələr barədə Kanal 13-ə müsahibə verib. Bizim gözləntilərimiz təbii ki var, daha əvvəl də gözləntilərimiz olur. Çünki həyat bir yerdə durmur, statik vəziyyətdə deyir, proseslər çox sürətlə inkişaf edir. Və gözləntimiz bugün ondan ibarətdir ki, mart ayında ola bilsin ki, əf olacaq və bu əf nəticəsində də İlqar Məmmədov azadlığa çıxmış olacaq. Amma bir daha altına çizərək qeyd etmək istəyirəm ki, bununla bağlı hər hansı bir ümidimiz yoxdur. Əslində, mən sizə bir məsələni deyim. İlqar Məmmədov həbs olunmamışdan əvvəldə və İlqar Məmmədov həbs olunandan sonra da bizim mövqeyimiz eyni idi ki, siyasi təşkilat, necə ki, real siyasi təşkilatdır, hüquq müdafiəçiliklə məşğul olmamalıdır və hətta İlqar Məmmədov həbs olunandan sonra da biz onun hüquqlarını müdafiə komitəsi belə yaratmadık. Və onun hüquqlarını heç bir zamanda belə deyək də, məhz bütün fəaliyyətimizi və yaxud əsas fəaliyyətimizi bunun üzərində qurmadıq. Bu məsələn birinci tərəfi. Məsələn ikinci tərəfi ondan ibarətdir ki, İlqar Məmmədov siyasətçi kimi həbs olunubdur. İlqar Məmmədov indiki siyasi rəhbərliyin, yəni konkret İlham Əliyevin alternativi kimi, onun əsas oponentlərindən birisi kimi həbs olunubdur. Və İlqar Məmmədova da münasibət həm bizim tərəfdən və o cümlədən də iqtidar tərəfindən, həm də ictimaiyyət tərəfindən də münasibət məhz bu yöndədir ki, İlqar Məmmədov siyasətçidir, İlqar Məmmədov bu hakimiyyətin alternatividir və alternativ olaraq da həbs olunubdur. Digər tərəfdən də biz də qəbul edirik ki, ölkədə İlqar Məmmədovdan savayı digər siyasi məhbuslar da var. Aralarında jurnalistlər də var, aralarında digər siyasətçilər də var, aralarında aktivistlər, fəallar da var, jurnalistlər də var dediyim kimi, yəni siyasi olmayan şəxslər də var. Biz bu məsələləri hər zaman, yəni imkan düşdükcə və yeri gəldiyində biz hər zaman onları müdafiə etmişik. İstər xaricdən gələn missiyalarla, diplomatlarla görüşlərimizdə hər zaman bunu qeyd etmişik ki, Azərbaycanda bugün repressiv aparat işlədir və nəinki İlqar Məmmədov, ondan əlavə də bir çox insan bugün siyasi məhbus həyatı yaşayır. Bunu hər zaman qeyd etmişik, amma bir daha altıncı olaraq demək istəyirəm ki, biz nə İlqar Məmmədov hüquqlarını müdafiə komitəsi yaratmışıq, nə digər siyasi məhbusların hüquqlarını müdafiəsi ilə bağlı hansısa bir iş görmüşük. Bizim işimiz siyasətdir, biz əsasən siyasi fəaliyyətlə məşğuluq. Amma bir şey də sizə deyim ki, bu da çox önəmlidir. Realın idarə heyətinin üzvü Rəsul Cəfərov bildiyiniz kimi hüquq müdafiəçisidir və Rəsul Cəfərovun vaxtının böyük bir hissəsi mən sizi inandırım ki, İlqar Məmmədovdan daha çox digər siyasi məhbusların hüquqlarını müdafiəsi ilə bağlıdır. Azərbaycanda iki gün əvvəl çox önəmli bir hadisə baş verdi. Birinci vice-prezident bir ailədən, yəni prezidentdən sonra ikinci şəxs də vice-prezident bir ailədən çıxdı. Yəni artıq Azərbaycanda demək olar ki, ailə hakimiyyəti rəsmi olaraq artıq formalaşıbdır. Və bir çox insan bu prosesdə gördüyünüz kimi sustu, ümumiyyətlə münasibət bildirməkdən çəkindi, istəmədi. Amma buna baxmayaraq biz münasibətimizi bildirmişik, bunu tənqid etmişik və bununla da göstərmişik ki, biz daha əvvəl hansı yoldaydıqsa, yəni respublikaçılığı təbliğ edirdik və bugün də həmin yoldayıq, bugün də respublikaçılığı təbliğ edirik.